Türkiye Prezidenti Recep Tayyip Erdoğan tarixdə ilk dəfə olaraq Joseph Biden'in dəvəti ilə ABŞ-yə rəsmi səfər edəcək. İki liderin mayın 9-una planlaşdırılan görüşü Ağ Evdə baş tutacaq. Türkiye və Amerika Birləşmiş Ştatları prezidentləri sonuncu dəfə ötən ilin iyulunda NATO-nun Vilnüsdə keçirilən samitində görüşüblər. Recep Tayyip Erdoğan'ın Washington'a son rəsmi səfəri isə 7 il öncə Donald Trump'ın hakimiyyəti illərində olub. İki ölkə arasındakı münasibətlərin normallaşdırılma prosesi Türkiye'nin İsveç'in NATO'ya üzvlüğünü təsdiqləməsindən sonra daha da sürətlənib. 2017-ci ildən bəri Ağ Evə ilk dəfə planlaşdırılan bu səfər isə əlaqələrin yaxşılaşdırılması baxımından olduqca önəmlidir. Biden də özünün artıq ikinci dönem seçkilərinə gedir və Biden'ə həm də xarici siyasətdə müəyyən uğurlar lazımdır. Doğrudur, ciddi bir uğurlar əldə olunmayıb, amma ən azı Türkiyənin münasibətlərinin normallaşması bir uğur sayıla bilər ki, məncə Amerika hakimiyyəti məhz bununla bağlı, məhz bu səbəbdən Türkiyə ilə münasibətləri normallaşdırmağa gedə bilər. Amerika çox gözəl anlamalıdır ki, Türkiyəsiz nə Güney Qafqaza, nə Azərbaycana, o cümlədən Orta Asiya Amerikanın girməsi imkansızdır. Yəni Türkiyəni qarşısına da alıb həm yaxın Orta Şərqdə, həm də Güney Qafqaz, o cümlədən Orta Asiyada hansısa niyyətlərinə yaxud maraqlarına çatmaq imkansızdır. Türkiyə və ABŞ liderlərinin görüşü zamanı əsas müzakirə mövzularının regionun qaynar münaqişə ocaqları ilə bağlı olacağı gözlənilir. Həmçinin görüşün gündəmində terrorla mübarizə, müdafiə, eləcə də digər sahələrdə əməkdaşlıq məsələlərinə də yer veriləcəyi istisna edilmir. Ekspertlər Suriyanın şimalında terrorla mübarizə, o cümlədən ABŞ-nin YPG terror təşkilatına dəstəyindən yaranan narahatlığının da müzakirə istiqamətlərindən biri olduğunu bildirirlər. Ticari ilişkiler, Türkiye'nin F-16 talebi ve mevcut olan F-16'ların yazılımlarında güncellemeler. Bununla birlikte Türkiye'nin Irak ve Suriye sahasında terörle mücadelesinde Amerika Birleşik Devletleri ile bir müzakere yapılarak Amerika Birleşik Devletleri'nin PKK terör örgütünün Suriye kolu PYD'ye olan desteğinin kesilmesi ve Türkiye'nin bu sahada yapacağı muhtemel operasyonlarda Amerika Birleşik Devletleri'nin zorlu çıkartmaması gibi konuların da gündeme gelmesi beklenmektedir. NATO üzvü olan iki ülkenin münasibetlerinin gerginleşmesi, bəzi münaqişə ocaqları ile bağlı fikir ayrılıklarından kaynaklanıp, ülkeler arasındaki mevcut soyuqluğun aradan kaldırılması ise Türkiye'nin İsveç'in alyansa üzvlüğünü təsdiqləməsindən sonra reallaşıb.